بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، وصلى الله وسلم وبارك على عبده ورسوله محمد وعلى آله وصحبه أجمعين. أما بعد، مسافرين أرجو، يعني سفرده olan adam için oruç tutmak. Cevap budur ki, bunun 3 halı var. Birinci hal odur ki, insan seferdedir və bilir ki, oruç tutsa ona zərər verəcək. Oruç ona zərər verəcək. Və belə halda müsafir oruç tutmur. İkinci hal odur ki, səfərdə olan bilir ki, oruç tutsa oruç ona zərər, ziyan verməyəcək. Lakin məşəqqətə düşəcək. Yəni, müsafirdir, oruç tutsa məşəqqətə düşəcək, yəni çətinliyə düşəcək. Belə bir halda Allahın rüxsətini götürüb oruç tutmur. Belə bir halda rüxsəti götürərək Allah subhanahu və teala rüxsət verib. Yəni bu insanlar oruc tutmurlar. Yəni əgər müsafir oruc tutsa, məşəqqət olacaqsa, o insan oruc tutmur. Üçüncü hal odur ki, İnsan səfərdədir, müsafirdir, lakin oruç tutması ilə tutmaması onun üçün heç bir fərq eləmir. Yəni, oruç tuta da bilər, yəni oruç tutsa heç bir şey olmayacaq və orucu açsa da heç bir şey olmayacaq. Yəni, onun üçün eynidir. Hal onun üçün eynidir, yəni tutub tutmaması fərq eləmir. Belə bir halda deyirik ki, insan ixtiyar sahibidir. Səfərdədir, yəni orucunu tuta da bilər, orucunu açsa da bilər. Yəni, oruc tutmaya da bilər. Lakin, Allahu ə'ləm, Allah daha doğrusunu bilir, belə bir insan üçün səfərdə oruc tutması əfzəldir. Yəni, daha yaxşıdır ki, səfərdə tutsun orucu. Və bu, müsafirin üç halıdır, yəni orucdan bağlı. Sonda bir məsələni qeyd edeyim. Yəni, tutmadığı günləri nə vaxt qəza edir? Yəni, qəza nə vaxta qədər Yəni, tutmalıdır orucunu. Və cavab odur ki, səfərdə olan adam səfərdən qaydanda qəza oruclarını gələn yəni, növbəti Ramazana qədər tutmalıdır. Yəni, növbəti Ramazana qədər o vaxt ərzində orucları tuta bilər. Yəni, təxirə sala da bilər. Yəni, bir neçə aydan sonra, bir neçə gündən sonra. Yəni, şərt deyil ki, dərhal səfərdən qaydan kimi orucları tutsun. Şərt odur ki, növbəti Ramazana qədər tutmadığı orucları səfərdə olduğu müddət tutmadığı orucların qəzasını tutması vacibdir. Lakin birdən növbəti Ramazan gəlib və bu hələm qəza oruclarını tutmayıb. Belə bir halda deyirik ki, üzərinə düşən birinci tövbə eləməkdir, yəni günaha girdiyi üçün insan tövbə edir, həmsinin qəza tutur, yəni oruclarını tutur və həmsinin ehtiyat üçün miskin yedizdirir. Yəni tutmadığı günlərə görə həm qəza edir, həm də miskini yedizdirir. Və bu, müsafirin orucudur. Allahu ə'ləm.